Əraznəz TV ekranlarından hamınızı salamlayıram. Azərbaycan Milli Dirəniş Təşkilatının İran mədrəsələrinin açılışı ilə bağlı bəyaniyyəsi. Azərbaycan Milli Dirəniş Təşkilatı İranda mədrəsələrin və universitetlərin açılışı ilə bağlı bir bildirişə yayınladı. Bildirişin bir qismində İranda hələ 21 əsr olmasına baxmayaraq qeyri-fars millətlərin öz ana dillərində dərs oxumamaları qınandı. Ayrıca direniş təşkilatı bütün üzvlərindən istəyib ki, dərrcilər və sidilər dağıtaraq ana dilində təhsilin əhəmiyyətini bildirsinlər. Cənubi Azərbaycanlı tələbələr milli paltarlarla məktəbə getdilər. Ancaq indi, ümumi ilata təşkildə kitablar tərziləndi. Dünən Mehri ayının birində İranda məktəblərin açılışı günündə Azərbaycanın bəzi şəhər və bölgələrində ailələr öz uşaqlarını milli paltarlarla məktəbə göndərdilər. Yayınlanan xəbərlərə görə, bəzi məktəblərin məsul onların mülahizətinə rəğmən ailələr uşaqlarını həm milli paltarlar, də həm də əllərində yazılı milli şoallarla məktəbə göndərdilər. Xatırlatmalıyıq ki, İrançı düşüncə 90 ildən çoxdur ki, İran'da qeyri-fars millətlərin öz ana dillərində oxumalarına izin vermir və şiddətlə belə istəyin olmasını inkar edir. Azərbaycanlı müəllim, Qərbi Azərbaycanda uşaqlar İstanbul türkcəsini farssadan daha yaxşı danışırlar. İranın Fars Xəbər Agentliyinin yayınladığı bir xabərə görə, Qərbi Azərbaycan ustanında ilkin sinifə gedən şagirdlər fars dilini yaxşı bilmirlər və müəllimin söylədiyinə görə uşaqlarla irtibata getmək üçün ana dillərinə və ya ana dillərinə yaxın olan İstanbul türkçəsini istifadə edir iç. Bu xəbər agentliyi ayrıca İstanbul türkçəsini Qərbi Azərbaycanda fars dilinə rəqib və təhdid olaraq görməkdədir. Tehranlı kitab yayım evi Qərbi Azərbaycan adını təhrif etdi. Urmiya şəhərinin kitab sarçısında Tehranın Nimaj yayım evi bir şeir kitabında Qərbi Azərbaycan ustana adı yerinə Qondarma Urmiya ustana adını istifadə etdi. Buna etiraz edən bir yerli və türk qəzetçi Tehranlı yayım evi işçiləri tərəfindən fiziki və sözlü həmliyə məruz qaldı. Xatırlatmalıyım ki, terrorcülər və Azərbaycan düşmənləri Azərbaycanın adını təhrif edərək o bölgədə qeyri-türklərin yerləşməsini istəyirlər. Nəticə Azərbaycan adı daha öncələr Ərdəbil, Zəndcan, Həmidan, Qazvin, Astara, Anzali, Səva, Qorva və Pitzarçi mə bölgələrin üstündən götürülübdür. Azərbaycanlı yazarlar və qəzetətçilər bir türk qəzetətçiyə olan saldırını qınadılar. Urmiya sərgisəsində qərbə Azərbaycan adını təhrif edən Tehranlı Nimaş Yayın evinə verən sualı və qarşılığında şiddət görən türk qəzetçiyə Azərbaycanlı yazarlar və qəzetçilərdən dəstək gəldi. Yayınlanan bir bəyaniyə görə, Azərbaycanlı qəzetçilər Nimaş Yayın evini Azərbaycanın adını təhrif etdiyi üçün qınayıb və şiddət görmüş qəzetçidən üzr istəmələrini istəmişlər. Hamda bu payoniyə əsasında qəzetçilər və yazarlar məsul LLardan bu yayın evinin Azərbaycan adının təhrif etməsinin hədəfini və məqsədini soruşdurmalarını istədilər. 40 daiş terroristi Suriyanın quzeyində hələ açıldı. 40 daişli terrorist Türkiyənin hava hücumçülərinin həmləsi nəticəsində Suriyanın şimalında öldürüldülər. Yayınlanan xəbərlərə görə, dünən Türkiyənin hava qücləri Hələb şəhəri və onun ətrafındakı bəzi bölgələrdə terroristlərin yerlərini təsbit edərək o yerləri bombaladı. Bu bombaranın nəticəsində 40 daiş terroristi həlak oldu. Bir sonrakı gününəm xəbərləc hər birinizi Allah'a tapışıram.